Salam, hər vaxtınız xeyir olsun. Hər birinizi xoş gördüm. Bugün sizlərlə az ərzaqla hazırlanan nar salatı hazırlayıram. Cəmi 3 ərzaqdan istifadə edəcəyim. Öncə 2 ədəd orta boy narı dənələyib qaba əlavə edirik. Üzərinə 1 ədəd orta boy soğanı yarım ay şəklində incə doğrayıb əlavə etdik. Yarım dəstə cəfərdən də istifadə edirəm. Cəfərini də çox incə doğradıq. Bir qədər duzdan da istifadə edirəm. Bu qədər sadə. Bütün ərzaqları qaba əlavə etdikdən sonra qarışdırırıq. Salatımız artıq hazırdır. Yaxşı qarışdırdıqdan sonra servis edib süfrəyə veririk. Bu da bizim mövsümə uyğun nar salatı. Sizlər də hazırlayın, şirin ağızla nuş edin. Əgər hələ də kanala abunə deyilsinizsə, kanala abunə olun. Videoları bəyənməyi unutmayın. Gələn videolarda görüşərik. Hələlik.